Hər vaxtınız xeyirli olsun. Bugün mən sizə yendolmuş körpələrdə qusma və onun yaratdığı fəsadlar, körpəyə problem yaratmaz, o haqqında qısa bir məlumat verəcəyəm. Çünki valideynlər həm müraciət edəndə, həmçinin də bizə yazılı şəkildə vurğulayırlar ki, yendolmuş körpəm 1 aylıq, 5 aylıqdır, 3 aylıqdır və çox qusmaları müşahidə olunur. Bizim əsas məsələ nədir? Bu qusma fontan şəkillidir, yoxsa fontan şəkilli deyil və yaxud da yemək yedikdən sonra 10-15 dəqiqə sonra az bir miqdarda uşaq yatanda və yaxud da uzananda yeməyin %5 hissəsini, %3 hissəsini çıxara bilir. Burada əsas məsələ nədən ibarətdir? Biz uşaqların yendolmuş körpələrin hər ay kontrollarını edirik və kontrol zamanlarında yendolmuş körpənin əgər çəkisi, kilosu, fiziki inkişafı normal gedirsə, bu qusma bizi narahat eləməyəcəkdir. Yox, əgər qusmalar fonunda yendolmuş körpə çəkidən geri qala bilirsə, o zaman bunun altda yatan səbəbi araşdırmaq lazımdır. Bu mədənin qapısı ilə, yəni sfinkter ilə bağlı ola bilər, sidik yolları infeksiyasından bağlı ola bilər, metabolik xəstəliklərlə bağlı ola bilər ki, bunu araşdırıb qərar vermək çox faydalı olacaqdır. Bu halda bəzən valideynlər özləri qərar verərək qusma əleyhinə preparatlar, yeməklər təyin edirlər ki, və həkimə gec-gec müraciət edirlər və bu fonda biz artıq gecikmiş hal, uşaqların yendolmuş körpələrin daha çox çəkidən geri qalma halları müşahidə edirik ki, bu halları müşahidə edəndə mütləq pediatrla məsləhətləşmək və düzgün qərar vermək çox faydalıdır.